Bugündən Azərbaycanın bir sıra şəhər və rayonlarına giriş-çıxış dayandırılıb. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah dekabrın 8-də qərar imzalayıb. Qərara əsasən 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-dək operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin və ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin nəqliyyat vasitələrinin hərəkəti sistemi olmaqla Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisinə, eləcə də Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Bilasuvar və İsmaili rayon mərkəzlərinə giriş-çıxış dayandırılıb. 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-dək Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Bilasuvar və İsmaili rayon mərkəzlərində hərəkət məhdudiyyəti tətbiq edilib. Beləliklə, bugündən qeyd olunan ərazilərdə hərəkət yalnız icazə əsasında mümkün olacaq. Bu müddət ərzində fəaliyyət sahəsində icazə verilən qurum və təşkilatlarda çalışan şəxslər xidməti vəsiqə əsasında eyni zamanda icazə egov.az portalından icazə alınaraq hərəkət edə biləcəklər. Portaldan icazənin alınması üçün qurum və təşkilatların möhür səlahiyyətli şəxsləri müəyyən edilmiş əməkdaşları barədə məlumatları portala daxil edə bilərlər. Həmçinin vətəndaşlar da yaşayış yerini və olduğu yeri tərk etmək üçün 81-03 qısa nömrəsinə SMS göndərməlidirlər.